Əziz və dəyərli dinləyicilər, CBC FM-də həkim vaxtıdır. Sizinlə mən, Eyüb Məmmədoğlu və qonağımız uzman doktor, uroloq, androloq Fariz Cəbiyevdir. Bugün doktorla kişi sonsuzluğu və zərərli vərdişlərdən danışacağıq. Əslində yanlış olan, ancaq doğru olan, doğru sayılan miflərdən danışacağıq. Xoş gəlmişsiniz, doktor. Salam Eyüb müəllim, hər vaxtınız xeyir olsun. Bizi dəvət elədiyiniz üçün çox təşəkkür edirəm. Biz də sizə öz təşəkkürümüzü bildiririk, doktor. Vaxt tapıb verilişimizə gəldiyiniz üçün. Ümumiyyətlə, kişilərdə sonsuzluq səbəbləri, sonsuzluğun səbəbləri nədir? Əsas olaraq, niyə yaranır bu sonsuzluq kişilərdə? Kişilərdə sonsuzluq, ümumiyyətlə sonsuzluq, mən hər çıxışımda uzun illərdir, məni həm həkim kolleqalarım və xəstələr, pasiyentlərim, hamısı mən bilirlər ki, mən məşğul oldum, ən sevdiyim sahə sonsuzluqdur. Ən çox, daha çox, yəni kişi sonsuzluq, qadın sonsuzluq mən məşğul olmuram, kişi sonsuzluqdur. Və Bakıda fəaliyyət göstərdiyim dövrdən bu yana, lab Türkiyədə təhsilimdən maraqlandım, sonsuzluq niyə görə son dövrlər artıb və il bəldə bu get-gedə artmaqdadır. Hə, soruşsanız ki, bariz səbəb nədir, bir səbəb nədir, o səbəbin sualını mən sizə cavablandıra bilməyəcəm. Çünki o səbəbi aradan qaldırsaq, demək ki, sonsuzluğu aradan qaldırmış oluruq. Günün bugün mən ən çox bağladığım stres faktoruna bağlayıram. Stres. Stres faktoru ciddi şəkildə. Çünki bir kişinin verdiyi sperm analizi və qadının o folikul dediyimiz yumurtası, onlar məsələn, qadın bir ay boyunca çox stres əsəb görərsə, həmin ay o partlayan yumurta, folikul, o keyfiyyətsiz ola bilər. Kişi də məsələn, bir gün öncəsində və yaxud analizə verməyə gəldiyi gün anında stres faktoru, yuxusuzluq olarsa, çünki sperm canlı hüceyrədir. Bu qan nümun analizi kimi deyil. İndi baxdan hemoqlobin 30-dur, bir həftə sonra qanama yoxsa yenə üstü. Bu canlı hüceyrədir. Bu ətraf mühit faktoruna birbaşa bağlıdır. Ən böyük səbəbi, yaranma səbəblərindən bunun mərkəzi sisteminə bağlı olan var. Beyinlə bağlı, beyinlə bağlı xəstəliklər. Hormonal səbəbləri var. Və cinsiyyət orqanlara bağlı orada olan patologiyalar. Damar genişliyidir, varikosel deyilən və yaxud da ki, xayada su yığılmasıdır, hidrosel deyilən. Bu faktorlar var. Ümumiyyətlə, yaşam şəraitində yaşadığımız, aldığımız qidalar, yaşam şəraiti bunlar birbaşa təsir eləyir. Ümumiyyətlə, sonsuzluğun alqoritmində sonsuzluq faktoru həm kişidə, həm qadında ən böyük səbəbləri siqaret və tüstüyə bağlı bütün zərərli vərdişlər, bu tütündür, elektron siqaretlərdir, qəlyandır. İkinci ən böyük faktor gecə yuxusuzluğudur. Bu, gecə həyatını sevən insanlar, gecə növbəsində məcbur yaşayan insanlar və yaxud da ki, gecə yatmayan, xroniki şəkildə gecə yuxuya gedir. Bəzi insanlar var ki, deyir, mən uzanım saat 4-ə qədər televizora baxıram və yaxud da telefonda kinoya baxıram, hər hansı bir şey. Xronik şəkildə, yəni təbiət bizi yaradı. Biz saat maksimum 12-də 1-də yatmalıyıq, səhər saat 7-8-də doyanmalıyıq. Hormonal balans sağlanması üçün. Bunlar riayət etməyən insanlarda sonsuzluq risk faktoru artır. Hə, desəniz ki, hər siqaret çəkən və yaxud da hər gecə yatmayan sonsuz mu olur? Xeyr. Ümumiyyətlə, doktor, əlamətləri necə olur bunun? Məsələn, bir kişi, yəni misal üçün də hər hansı bir əlamət olurmu ki, onda o onu artıq dərk edir ki, bəli, bunda sonsuzluq sonsuzluğun nə qadında, nə kişidə xaricdən görünən əlaməti yoxdur. Sonsuzluq ümumiyyətlə əmək qabiliyyətini azaldan bir patologiya deyil. O insan iş qabiliyyəti, zehni qabiliyyəti, hər şey normada olur. Sadəcə bu insanın qadın və ya kişi fərqi yoxdur. Nəsil artırma qabiliyyəti aradan qalxır. Bu yəni aylardan uşaq olmur. Bəli, kənardan baxsaz bəlkə də o kişinin heç bir görünüşü olmaz. Fiziki cəhətdən sizdən məndən də güclü ola bilər, bəli. Zehni cəhətdə sizdən məndən də dağıllı ola bilər. Bəli. Amma sperm nəticəsi və yaxud qadında yumurta keyfiyyəti daha aşağı ola bilər. Kənardan görülən bir parametri, bir xüsusiyyəti yoxdur. Ümumiyyətlə, ata olmaq üçün sperm sayı neçə olmalıdır, doktor? Ata olmaq üçün sperm sayı, bu parametr illərdə dəyişir. Keçmişdə bu parametr daha yüksək. Bir standart yoxdur, yəni. Standart var, əlbəttə. Var mı? Standart tamam. Var. Bu, hər il dəyişir. Mən ümumi insanların başa düşəcəyi bir rəqəmi deyim, ən sadə bir şey. Bəli. Çünki hər insan mütləq deyil, yəni, bir rəqəmləri çətin
başa düşmeye. Yani sadə bir rəqəm. 1 millidə ən az 15 milyon sperm olmalıdır. Ən az 50% hərəkətli olmalıdır. 25% zəif, 25% zəif. Və ən az da 3-4% morfoloji olmalıdır. Bunlar bir insanın evlat sahibi olma qabiliyyətini artırır. Amma desəniz ki, yaxşı, bu parametri olan insanların hamısı evlat sahibi olur mu? Xeyr. Ümumiyyətlə, bizim insanlarda, bizim insan edilən bizim millət, mən də bu millətin balasıyam. Bəli. Mən də. Yəni, biz də bu mühitdə böyümüşük. Bəli. Mən millətimi sevirəm, millətindən fəxr eləyirəm. Bəli. Amma bizim bir mentalitet var. Mentalitet var da mental. Bəli. Beyin qabığında uşaqlıqdan gördüyümüz, alışdığımız bir şey var ki, üzr istəyirəm, indi biraz açıq deyəcəm. Evləndin, toy gecəsi həmən hamilə qalmalıdır xanım. Bəli. Bu tamamilə yanlış fikirdir. Bir ay boyunca mütəmadi cinsi əlaqədə, bu nədir, həftədə 3 dəfə cinsi əlaqədə qadının hamilə qalma ihtimalı 15%-dir cəmi. 6 aydan sonra 40%-dir, 1 ildən sonra 90%. Yenə 100% deyil, baxın, diqqət edin. 25% halda bəzən qadın da gəlir, kişi də gəlir, amma evlat sahibi ola bilmirlər. Hə, bəzi həkimlərimiz bura infeksiya problem aradan şey edirlər. Ümumiyyətlə, doktor, nə zaman bax bu halla qarşılaşsa, nə zaman həkimə müraciət etsinlər? Normalda əgər evli cütlər evlənmədən öncə bəli. Kişi tərəfindən kişinin məsləhətini, kişiyə məsləhət verə bilərəm ki, ən azından bir sperm analizi versin. Həddi buluğuna çatmaz ən az bir kişi ən az həyatına bir dəfə sperm analizi verməlidir. Evli və ya subay kimi fərq etməz. Çünki bəzən evlənirlər. Orada yaş həddi var mı? Yəni 18 yaşımı keçmiş hər bir şəxs bəli. Artıq həddi buluğu keçir, artıq sərbəst vətəndaşdır, bəli. Səs vermək hüququ var, bu artıq bəli. Sərbəst vətəndaşdır, bəli. Artıq sperm analizi verə bilər. Çünki bəzən olur, cüt olur, gəlirlər, analiz verir, kişi də baxsan ki, azospermiya sıfırdır. Bu artıq uzun vaxt alan müalicədir. Amma bunu 18 yaşında, məsələn 24-25 yaşında evlənəndə bu problemi bildiyindən 18 yaşında qoyulan diaqnozun müalicə vaxtı eyni olmur. 18-də bu müalicə daha müalicə tabi olandı və 24-25-ə qədər bu problemlərdən qalxar. Ən azından öncəsində öz problemini bilməlidir. Doktor, məsələn, belə deyək də, hansı həkimə getməlidir pasiyent, yəni vətəndaş, hansı həkimə müraciət etməlidir? Kişi sonsuzluğla bağlı ümumiyyətlə qadın ginekoloqa gedir. Qadın xəstəliklər məşğulun ginekoloqu, kişi də uroloq və androloq. Androloqa gedər. Dərmanla necə? Sonsuzluğun müalicəsini həll etmək olurmu, doktor? Əlbəttə. Yoxsa digər orada bir vasitələr var. Var yox, ümumiyyətlə, sonsuzluqla baş vuran xəstələrdə biz öncəsi nəyə soruşuq? Əgər sperm parametri normaldırsa və ya normala yaxındırsa, qadında hər hansı patoloq yoxdursa, bu xəstə bir il gözlənilir. Bir il heç bir müdaxil olunmur. Bəli. Bir il, çünki evlat sahibi olmağın bir lotereya, bir piyango tərəfi var. Yəni, bu planlı şəkildə olmaz. Çünki, əgər bunun bir alqoritmi sübuta yetirilsəydi, yenə deyirəm, yer üzünün sonsuz qalmazdı. Bəli. Yəni, hər əlaqədən sonra hamilə qalınsaydı və yaxud da ki, biz sonsuzluğu, çünki sonsuzluğun cüt gələndə 40% kişiyə aiddirsə payı, 40% qadına aiddir, 20% cütə aiddir. Bəzən cütün uyumsuzluqları da olur. Sırf kişiyə bax, 20% cütə aiddir. Hətta ümumi halda 25%-də, bayaq dediyim kimi, izahı yoxdur. Bax, kişi də normaldır, qadın normaldır. Orada sadəcə gözləmə taktikası seçilir. Hə, bu zaman, əgər sperm parametrində azlıq varsa, əgər cərrahə patologiyası varsa, xəyərin qidalandığı damarda genişlənmə və yaxud da ki, hər hansı xəyərdə su yığılma, bunlar olsa cərrahi patologiyadan qalxar. Amma bunun da diaqnozuna uroloqlar qoymalıdır. Nə ginekoloq, nə başqa ixtisas yox, sırf uroloqlar. Bu işlə... Bu uyumsuzluq dediniz. Yəni, qadınla kişi arasında bir uyumsuzluq. Yəni, bura qohumlarla, yəni ki, ailə qurmanı aid etmək olar mı? Yoxsa... Birbaşa. Çünki belə deyim, ümumiyyətlə, qohum evlilikləri mən çox tövsiyə eləmirəm, məsləhət görmürəm. Qohum evlilərində... İzahını da deyim niyə görə. Bəzi insanlar deyər ki, hə, bizim, yenə deyirəm, bizim insanlar arasında var ki, öz tanıdığım qızımdır, qardaşım qızıdır. Gözümün qabağında böyüyür, tanıyıram, bilirəm. Qız yaxşı qızdır, ailəsini tanıyıram. Oğlan da yaxşı oğlandır, düzgün insandır. Onsuz da günü bugün bir insanlarımızda bir inamsızlıq formalaşıbdır. Bu da inamı öz gözünün qabağında deyir, yadın qızıdır.
Görəsən nə tər olacaq, nə edəcək? Mən yaşlanda mənə baxacaqmı? Anası yaxşı idi, qızı da yaxşı olar. Atası yaxşı idi, oğul da yaxşı olar. Bəli. Amma bunun bir tibbi tərəfini izləyəcək. Bizim bədənimizdə 46 xromosom var. Hı-hı. Bu xromosomların hər biri bir gen daşıyırlar. Genlər də dominant və resessiv gen. Dominant nədir? Üstün genlər var. Genlər, bəli. Və də resessiv, zəif genlər var. Əgər nəsildə bəzən misal olur, eşitmiş olarsınız məsələn, nəsildə məsələn qaraşın olur, amma təsadüfən ortaya bir qırmızı saçlı və yaxud sarı bir uşaq çıxır. Deyirlər ki, bu oradan çıxdı. Sonra baxın, deyir, hə, demək ki, nənəsinin anasında bir sarışınlıq var imiş. Bəzi xəstəliklər... Bu genetikdir. Bu, məsələn, saydığım misal sadə bir misal idi. Hı-hı. Bunun hemofiliyası var, bəli, anemiyası var, başqa qan xəstəlikləri var. Və yaxud daha ciddi xəstəlik. Mən hələ sadəsini dedim, bu, bəli, bir zarafatiyana tərəfinə. Bəli. Ciddi bir şeylə sadə misal dedim, hələ saç rəngini dedim. Bəli. Düşünün, daha ciddi xəstəliklər. Məsələn, bu saydığım hemofiliya, anemiya, bunlar resessiv genlərdir. Talasimiyanın özü. Talasimiya özü resessiv gendir. Bəzən eşitmiş olarlar. Məsələn, deyir, talasimiya daşıyıcısı. Talasimiya daşıyıcı, nəsil birsə, bu talasimiya daşıyıcı qızdırsa, o oğlan talasimiya daşıyıcısı oğlanla nəsildə ailə qurarsa, uşağın talasimiya xəstəsi olma riski qat-qat yüksəlir. Hı-hı. İki resessiv gen, bir rəşəndə dominant olmur yanda, üstün gen olmur. O uşaq artıq belə 99% talasimiya xəstəli olma ehtimalı var. Amma daşıyıcı normal sağlam bir insanla ailə qurarsa, o gen aradan qalır. Gen qalır gen nəsildə. 4 nəsildən 5 nəsildən üzə çıxa bilər. Amma burada genlərin, resessiv genlərin üzə çıxmanın qarşısı alınmalıdır. Sağlam populyasiya, sağlam insanlar dünyaya gətirmək üçün. Doktor, varikosellə bağlı deməli sonsuzluğun müalicəsini istəyirəm sizdən soruşum. Ümumiyyətlə qısa olaraq varikosel nədir, onu deyin və bir də sonsuzluqla bağlı olaraq onun müalicəsi necə icra edilir? Varikosel ümumiyyətlə, belə izləyim, varikosel xayadan qayıdan damarların, arteriyo, qayıdan venaların genişlənməsidir. Normalde təbiət bizi elə yaradıb ki, Allah təala bizi yaradıb ki, qadın yumurta hüceyrələri bətnindədir. Bəli. Kişinin yumurta hüceyrələri, kişi və bütün məməllərdə belədir. Meymunlarda, primatlarda, məməllərdən it də, pişik də, hamısında yumurta çıxır. Bunun mənası var. Bəli. Bədən temperaturu 36 dərəcədir. Xayədə temperatur maksimum 31-32 dərəcə olmalıdır. Və sperm o mühitdə yetişir. Xayənin qayıdan damarlarda genişlənmə olanda xayədə temperatur artışı olur. Bəli. O mühitdə o zaman sperm istehsalınız uyğun mühit aradan qalxır. Yəni xayaların rolu var sperma. Xayalar onsuz da sperm onsuz da xayalarda istehsal olunur. Xayanın iki cür funksiyası var. Bəli. Bir, kişilik hormon ifraz edir testosteron. Bəli. Bir də sperm istehsal edir. Sperm keyfiyyəti aradan qalxır. Hı-hı. Keyfiyyəti. O zaman biz nə edirik? Cərrahi müdaxilə ilə, mikrocərrahi üsulla xayadan qayıdan venalar arteriya qorunaraq, limfatik damarları qorunaraq sadə damarların liqasiya olunur, bağlanır ki, xayada temperatur fərqi aradan qalxsın. Stabil qalxsın. Bu nəticəsində 3 uzağı 6 ay ərzində əgər düzgün müdaxilə olunmuşsa, düzgün diaqnoz qoyulmuşsa xəstədə nəticə əldə olunur. O ki, bəyək sual verdiniz ki, dərman müalicəsində, əlbəttə ki, dərman müalicələri var. Bu stres faktoruna bağlı hormonal disbalanslar ola bilər, uyğunsuzluqlar ola bilər. Sperm kimi xüsusi dərmanlar. Bu, yəni aptekdə girdim, standart bir dərman aldım, sperm artıran dərmanlar deyə bir şey məfhum yoxdur. Yəni insanlar deyək ki, aptekə girər, onsuz da bəzi insanlar heç həkimə getmədən aptekdən dərman almağa sevən insanlarımız var. O tamamilə yanlış fikirdir. Hər dərman spermi artırmaz. Onun da dozası hesablanmalıdır. Hansı xəstəyə necə dərman yazılmalıdır? Standart bir protokol, yəni protokol var. Amma hər xəstəyə eyni dərmanı yazmaq düzgün deyildir. Ümumiyyətlə, dərman məsələsində, doktor, yəni bu prosesdə sonsuzluqla bağlı da, yəni tövsiyə edilirmi ki, dərmanları çox atsınlar və yaxud da ki, və yaxud orada bəziləri türkə çarələrə də başvururlar da. Məsələn, hər hansı bir otlarla, bitkilərlə, belə müalicə üsulları. Buna necə baxırsınız, doktor? Doğrudurmu bu? Məsələn, ucqar yerlərdə əl çatmır da, bu əl çatan olmur dərmanların əldə edilməsi. Və bu səbəbdən də türkə çarələrə, bəzi türkə çarələrə müraciət edirlər. Bu halda necə? Doğrudurmu bu? Ümumiyyətlə, Avropa və Amerika qaydalarında, protokolunda fitoterapiyalar qəbul olunmur. Və fitoterapiyalarla
tibbi ispatı olmadığı için onlar elmi əsas kimi istifadə olunmur. Ama xalq arasında istifadə olunduğu için, məsələn, biz uşaq vaxtı, sizin de yadınıza gelir, kö olanda, qızdırma, soyuq dəmi olanda malina və zoğalı çay verirdiler. Bəli, bəli. Bu neydi? Süni hipertermiya, tərrətməklə süni hipertermiya yaradıb. Əslində günü bugün, hə, bunun mənasını başa düşürük. Xalq arasında Türkiyə çarı suların əslində keçmişdə bilməyərəkdən bunu eləyiblər. Hə, günü bugün bəzilərinin tibbi əsası var. Müasir tip istifadə edir. Bəli. Amma mən ispatı olmayanların tərəfdarı deyiləm. Misal üçün bir misal deyəcəm sizə böyrək daşından bağlı. Bir olan böyrək daşının ümumiyyətlə yaranma səbəbləri birbaşa bədəndə turşuluğun, məsələn, turşuluq çox olarsa urat daşları, az olur fosfat daşları və yaxud da ki, irsi olur, oksalat daşları olur. Bir xəstəmdən, pasiyentimdən eşitdiyim bir cümlə oldu ki, dedi, bizim rayonda bir nəfər var, otlarla müalicə eləyir. Mənəsə, mən baxdım otlar növünə, adam hər otu yazır. Turşuluğu artıran da, azaldan da, yəni hansı harda tutarsa, analiz vermədən, bunların fitoterapik tərəfi, məsələn, fitoterapiyə günü bugün ispat olunmuş, keçi buyunuzu istifadə oluna bilir. Keçi buyunuzu bəhməzləri də var. Bəli. Və yaxud keçi buyunuzu bitkisinin də, dəmirləməsinin istifadə oluna bilir. Mənim özüm də şəxsən xəstə pasiyentlərimə məsləhət görürəm. Amma onun xaricən başqa fitoterapiyanın, o da yenə deyirəm, bəli, medikamentoz müalicə yazılıb, dərman müalicəsi yazılıb, yanında yanaşı köməkçi üsul kimi. Amma sırf fitoterapiya ilə müalicənin tərəfdarı deyiləm. Aha. Doktor, baxın. Spirtli içkilərdir, narkotik, sigaretlər, bunlar hamısı zərərli vərdişlərdəndir. Bəzi insanlar həm sigaret çəkirlər, həm içki içirlər, həm də narkotik alud edirlər. Bu, düşünürlər ki və deyirlər ki, mən nə qədər vaxtı bunu istifadə edirəm, Lakin, məndə sonsuzluqdan əsər əlamət yoxdur. Yoxdur. Yəni, mən sonsuz deyiləm. Yəni, mənim övladlarım da oldu, amma bax, bunu necə izah edərsiniz? Bax, insan orqanizmi individual. Bax, narkotiki çox düzgün vurğuladınız. Narkotiklər təsiri, spirtli siqaret qədər təsirləm. Narkotiklər birbaşa sıfıra salır spermi. Birbaşa sıfıra salır. Bir var faiz sayını azaltsın, marfon azaltsın. Bəli. Sigaret faizini azaldar. Bəli. Yəni 50 olmalıdır, 25 isə 10-a salar. Bəli. Narkotik sıfıra salır. Xəstə nə verdiyi nümunədə ümumiyyətlə canlı sperm olmur. O daha cinaxlıdır. Narkotik xəstə gələndə biz xəstəyə sıfır olmalıdır, birbaşa sorumuz. Zərərli vərdişlərdən, hər hansı zərərli otlardan, tabletkalar istifadəniz var mı? Bunlar birbaşa sıfıra salır. Onu bir mənalı şəkildə, bu xəstə onu zoğulma, bunlar zərərlidir. Bu bir mənalı şəkildə. İnsan orqanizmi individualdır. Baxın, deyərsiniz ki, hər sigaret çəkən, sigareti illərdə bu 50-ci, 60-cı illərdə dünyada ümumiyyətlə propaganda eləyirdilər. Keçmiş konulara baxsaz, Kamboyla, Amerika konularında sigaret çəkənlər daha güclü kişilər hesab olunurdu, bəli, daha cazibədar sayılırdı. Sigaretin reklamı gedirdi. Bəli, reklam gedirdi. Sonradan bəlli oldu ki, yox, sigaret ağciyər xərçəngin riskini artırır. Ancaq hər sigaret çəkən ağciyər xərçəngi olur mu? Xeyir. Xeyir. Məsələn, bunun bari, yəni insan fərqlidir. Baxın, mən deyirlər ki, o sualı mən çox eşitmişəm pasiyentimizdən. Məsələn, deyirəm, gecə həyatınız var da. Məsələn, bəli, gecə növbəsində işləyən hüquq mühafizə orqanlarında olan insanlar bəli, olur və yaxud bəli, gecə mühafizədə işləyən insanlar olur. Bəli. Gecə həyatı da o məcbur işidir. Deyir, doktor, mənim dostum var, o da məndən işlədir. Onun 3 dənə uşağı var. Bəli. Baxın, hamı idmana gedir. Hamı dünya çempionu olur. Xeyr. Və yaxud da ki, əsgər gedir və hamı general olur, hamı qəhrəman olur. Və yaxud da ki, polisə gedəndə hamı yüksəlir, general rütbəsinə yüksəlir. Bu insanların fərqlidir. Bəli. Covid vaxtında bunun bariz nümunəsini gördük. Hamı Covid oldu. Amma kimlər öldü, rəhmətə getdi, onun əldə açıqlaması şeydir, o izahı oluna bilmədi. Yəni, bu seleksiyası hər insan fərqlidir. Bəzən biz gözləyirdik, daha yaşlılar rəhmətə getsin, cavanı rəhmətə getdi. Amma ümumilikdə deyə bilərik ki, yəni zərərli vərdişlər say etibarilə daha bunu niyə görə deyir? Elm bunu niyə görə deyir? Bəli. Məsələn, siqaret çəkən 100 min nəfər isə araşdırma aparırlar. Bəli. Baxırlar ki, 100 min nəfər içində bunun 80 minində sonsuzluq yaranır.
20-sində bədən dam müqaməti güclüdür deyə, onu siqaret təsir eləmir. Bəli. Alkoqol, gecə yuxusuzluğu, bu çoxluqdan söhbət gedir. Bəli. Amma tibbində hər yerdə də tövsiyə odur ki, zərərli vərişin uzaq olsun. Bu tövsiyədir. Bəli. Uzaq olsanız daha sağlam və daha uzun ömürlü olarsınız. Ümumiyyətlə, dinləyicilərimizə doktor, başqa hansı tövsiyələriniz olar? Yəni, ümumi danışdıqlarımızın kontekstindən belə istərdim ki, yanaşaraq, kontekstinə yanaşaraq hansı tövsiyələr vermək istəyərdiniz dinləyicilərimizə? Mən dinləyicilərimizə nə tövsiyə elərdim? Ən çox, sizin çox gözəl vurguladınız. Zərərli vərdişlərin uzaq olsunlar. Hı-hı. Ən çox da siqaretdən. Və bəli. Stres faktoru, düzdür, bu stres faktoru biz deyərsiniz ki, ha, bu da yenə insan faktorudur. İnsan var, bir hadisə soyuqqanlı yanaşır, insan həssasdır. Bəli. Və soyuqqanlı yanaşan insanlarda əmin olun ki, o yaranan xəstəliklərin və ehtimal daha azdır. Və o insanın daha uzun ömürlü olurlar. Məsələn, günü bugün insanlarımızı hiss edərsiniz, bir aqressiya, bir stres faktoru, bunlardan uzaq olsalar, daha uzun ömürlü olarlar, daha sağlam olarlar. Normal həyat şəraitinə diqqət eləsinlər. Yəni sonsuzluq çox da yemək içməklə əlaqəli bir şey deyil. Bəli. Yəni elə bir tövsiyəm ola bilməz ki, yəni nə yeyin ki, o sperminiz güclü olsun, elə bir şey yoxdur. Bəli. Sadəcə zərərli vərdişdən uzaq olun. Qalan təbiət bizim onsuz da təbiət bizi ideal yaradıbdır. Mən həmişə misal verirəm ki, bax deyirlər sperm parametri son 80-ci illərdən sonra icad olunubdur. Bəli. Ucu 80-90-cı illərdə icad olundu. Ultrasəs. Bəli. İnsanlıq milattan öncə də olub, eramızdan əvvəl. Bəli. Antibiotik 50-ci illərdə icad olundu. Fleming penisilin icad edilibdi. Bəs buna qədər insanlıq nətər gəlibdi? Hı-hı. Bir şəkildə təbii seçmənə, təbii seleksiyanın gəlibdi. Bəli. Bizim sadəcə günü bu gün istifadə etməyimiz bu sosial şəbəkələrin stresi, zərərli vərdişlər, həyatımıza tütünün girməyi, spiritist yəni aludəçiliyin artmağı, bunlar artıq zərərli vərdişdir. Bunlar aradan qaldıranda təbiət onsuz da öz-özünü balansını saxlayır. Bəli, doğrudur. Biz sizə, doktor, öz təşəkkürümüzü bildiririk. Vaxt ayırdınız, gəldiniz verilişimizə. Mütəmadi şəkildə biz sizi inşallah gələcək verilişlərimizdə də görmək arzusundayıq. Çox təşəkkür edirəm dəvətiniz üçün, hər zaman qulluğunuzdayım. Əziz və dəyərli dinləyicilər, bununla da verilişimizin sonuna gəlib çatdıq. Bugün kişi sonsuzluğu və zərərli vərdişlərdən danışdıq. Qonağımız isə uzman doktor, uroloq, androloq Fariz Cəbiyev idi. Mən isə sizlə sağollaşıram. Sağ olun, gələn görüşlərə dək.